Bəli, neftçi haqqında biz artıq kifayət qədər danışdıq. Rəvan neftçi qarşılaşmasında bəlkə Rəvan üçün çox gözəl bir fürsət idi belə vəziyyətdə qalib gəlmək. Özü də komandaya əslində xallar da çox vacib idi. Bax, bu oyunda artıq Rəvan qələbə qazanmaqla birdən-birə sonuncu pillələrdən düz 6-cı pilləyə qədər gəldi. Son 2 oyunda qalib gəlib və doğrudan da hiss olunur ki, Bosniyalı məşqçi Kemal Əlispa üçün komandaya gəlişi sanki Rəvana yeni ruh gətirib və artıq bu uğurların yəqin ki davamı gələcək. Kərəm müəllim, istərdim Rəvan haqqında danışaq. Rəvanda deyəsən yavaş-yavaş sular durulur, çünki neftçidəki problemlərdən biz kifayət qədər danışdıq. Mənə elə gəlir ki əlavə nəyisə qeyd etməyə ehtiyac yoxdur. Sadəcə olaraq bir məqamı qeyd etdim ki, bu oyundan sonra neftçinin düşərgəsindən maraqlı xəbərlər gəlirdi. İlk olaraq rəhbərliyin istefaya getdiyi bildirildi. Hətta baş məşqçi ilə birlikdə Böyük Ağa Acıyevində və sonradan hazırda həcc ziyarətində olan komandanın prezidenti Sadıq Sadıqov da bu istefalara münasibət bildirdi və bildirdi ki, heç bir istefa olmayacaq. O qaydandan sonra komandadan hesabat tələb edəcək. İndi əslində komandanın düşərgəsində nələr baş verir, bu hələ də qaranlıq qalır, nələr yaşanacaq. Rəvan neftçi görüşü. Şey deyim, və ilk olaraq təbii ki Rəvan haqqında istərdim danışaq. Sadəcə bir şey deyim. Rəvanın bu günə kimi 10-cu turdur. Vəziyyətini biz yaxşı bilirik. Çünki istərsəməz bu mövsüm ərzində 3-cü məşqçidir Camal Hoca. Təsəvvür edin ki ağıllı məşqçilər adətən əlində olan oyunçuya görə taktika vurur. Ya da ki bildiyi taktika futbol fəlsəfəsinə uyğun oyunçu dəvət edir. Kemal Hoca'nın belə bir imkanı yoxdur. O elə bir əlində olan material ona vermişdilər ki, o materialda nəyisə düzəltməli idi. Artıq ikinci oyundur ki, taktik gedişlərin hesabına, oyunçuların potensialını düzgün istifadə eləməsinə, oyunun təşkilinə, oyun intizamına, hər futbolçunun konkret vəzifə verməsi ilə ikinci oyunda qalib gəlir. İkinci oyun qalib gəlmən artıq altılıqdadır. Bu nəyi göstərir? Bu oyunçu almadı. Transfer eləmədi. Sadəcə olaraq əlində olan oyunçulardan düzgün istifadə edilir. Rəvan özü keçən ildə də elə belə sıradan bir komanda deyildi. Necə deyim, sürpriz eləyən bir komanda idi. Bütün oyunçulara, komandalara qarşı. Ancaq bu oyun, məsələn, Neftçiyə qarşı, Avroliqada oynayan Neftçiyə qarşı onların səfərbər olması, motiv olması tamam başqa bir. Çünki niyə? Hər aydın məsələ ki, Neftçi yol gedibdir, yorğunluq var, müəyyən problemlər var. Bayaq dediyimiz kimi, necə deyim, ehtiyatlı oyunçular problemi var. Bəzi oyunçuların zədəsi var, ola bilər. Bəzi oyunçular formada deyil. Bununla belə rəqibi düzgün təhlil etmişdi. Rəqib qarşı düzgün. Düzdür, oyunun axırında Neftçi fəallaşdı. Bəzi, necə deyim, təhlükə yaratdı rəqib üçün. Ancaq ona baxmayaraq Rəvan işini həll etmişdir. Bir gol vurdu. O bir golu artırmaq üçün hücumu davam etdirdi. 11 metrəlik gəldi, 2-0 vurdu. Ondan belə bir neçə gol vəziyyətində yəni istifadə edə bilərdi. Qola çevrilmədi. Ondan belə tam üstünlüyü vardı. Yəni 2-0 olmasına baxmayaraq hələ hücumdan imtina etmədi. Hücumu davam etdirdi. Son dəqiqələrdə imkanı oldu. Onu deyə bilərəm ki, Rəvan əlbəttə altılığa girdi. Birinci dövrə bir turdan sonra başa çatır. İkinci dövrə nə olacaq? Yanvar ayında hazırlar necə gedəcək? Rəvanın tərkibində, oyun məzmununda dəyişiklik olacaq, onu gələcək göstərəcək. Ancaq onu deyə bilərəm ki, mən sadəcə Kemal Hocanı uzun müddətdir tanıyıram. İkinci dəfə Azərbaycana dönür. Çox həddindən artıq Azərbaycan futbolunu bilən bir məşqçidir. İkinci bir tərəfdən də Rəvanın kollektivini yaxşı tanıyır. Və o Rəvanı səfərbər etmək, istədiyin almağa layiq bir məşqçidir. Bu başdan Rəvanı da Kemal Hocanı da təbrik edirəm. İkinci Rəvan Neftçi qarşılaşması bəlkə də çoxları üçün əslində hamı üçün gözlənilməz bir nəticə oldu. Amma ancaq Rəvan layiqli qələbə qazandı. Yəqin ki, sən də bu fikirlə razısan. Bəttə, məncə ilk növbədə ona görə ki, Neftçi düzgün həyat qurmayıb bu oyuna. Oyunçularda yorğunluq hiss olunurdu. Vobay hamı bilir ki, ancaq 7 gündən bir futbol oynaya bilər. O da oynayanda artıq 70-ci dəqiqədə yorulub. Yəni, bu baxımdan məhz Vobayın oyuna start heyətindən daxil olunması çox sual yaratdı. Və Kazanda Tərlan Quliyevlə Mitreski tandemdə oynadı. Bu oyunda da onlar çıxdılar. Yəni Mitreskinin artıq unutmayaq da, artıq 33 yaşı var. Ağırdı yəni bu səviyyədə Alabada 2 oyun keçmək ağırdı. Məsələn də Saşa Yunusoğlu nə üçün alınıb? Və onda evin Bəli, əslində bu oyunda bu futbolçuları oynatmaq olardı. Bu oyunda bu oyunu oynamalıdır Saşa Yunusoğlu. Bu oyunda oynamalıdır Elmi Yunusadı. Bu oyunda oynamalıdır Vabanın yerinə Emin Mehçiyev. Yəni mən ən çox bəyəndiyim futbolçulardandır. Yəni nə vaxt bu futbolçu meydançada olur, həmişə
gerginlik yarada bilir. Çok fərqli futbolçudur. Bu oyunda oynamalıdır. Yani Kerim Diniyev çok periski futbolçudur. Bəli, bəli. Onları yani sınamaq mən deyirdim Azərbaycan futbolunun gələcəyidir. Yani onları sınamaq olardı. Çünkü yani onlar məncə səviyyədə haradasa Rəvan, Rəvanın bu oyunculardan da üstündürlər. Yani qorxmaq lazım deyil. Yoxsa həmin heyətlə əgər 4-cü gün oynayırsan Qazanda və çıxıb bazar günü burada oynayırsan nəinki Rəvanı, heç ola bilsin ki Bakılını da uda bilməyəcəksən. Yəni burada məncə məşqçilər korpusu hardasa düzgün yanaşmadı bu oyuna və ola bilsin Rəvanı hardasa yuxarıdan aşağı baxdı. Amma ilk öncə onlar bilməlidirlər ki Neftçi heyətində elə futbolçular var ki onlar ardıcıl oyunlar keçirməyə hazır deyillər. Flavinyolardandır, Vobay, Kanalis, yani və məncə yenə də Neftçidə rezervdə cavan futbolçular var və bu futbolçular da çıxsaydı ən pis halda yenə 0-2 hesabı ilə uzacaqdı. Amma artıq növbəti oyun üçün o futbolçuları qoruyacaqdı. İndi nə oldu? İndi komanda biraz elə bir sınmış vəziyyətdə oldu. Bəli, psixoloji cəhətdən sarsıntı var. Bu futbolçularda rekreasiya olmadı. Yəni bu futbolçular yəni yorğunluğu aradan çıxarda bilmədilər. İndi bundan sonra Simurla oynayırlar. Çempionatın liderlə oynayırlar. Artıq bu oyuna hazır olacaqlar ya yox. Yəni məncə bu oyunda Neftçi Rəvanı yox, artıq Simurqu fikirləşməlidir, fikirləşmədi. Çünki Böyükhan Xacıyev bir dəfə çox düz buyurub ki, ola bilsin ki mən deyib Partizanı uduzmayım, amma Sumqayıtı uduzum. Yəni həmişə elə olacaq. Yəni Neftçi Interdən, Milan Interdən sonra bilmirəm kimlə oynayır. Yəni o oyunda da uduzacaq. Yəni o oyunda da ən zəif rəqiblə qarşılaşsa belə uduzacaq. Çünki futbolçular Milan Interi artıq sonuncu oyundu qrupda. Yəni çünki futbolçular çatıra bilmir. Və məncə Avroliqa oyunlardan sonra artıq cavan futbolçulara şans vermək lazımdır. Çünki artıq bu oyunlara artıq itirilmiş hal kimi baxmaq lazımdır. Və gənc futbolçulara daha da çox şans vermək lazımdır. Çünki danışmaqla deyil, yetişdiririk, qazandırırıq. Hanı yenə elə həmin futbolçular da oynayar. Məncə biraz da bu futbolçulara dəstək olmaq lazımdır. İki epizodumuz var hakimin qərarları ilə bağlı. İlk olaraq penalti epizodu. Mənə gəlir ki, burada hər hansı bir əlavə şərhə ehtiyac yoxdur. Çünki bu epizodda Neftçinin oyunçuları da hər hansı bir ciddi bir reaksiya vermədilər. Çünki 50 oyun burada görünür. Qısaca İrkin, sən fikrini bildirərdin. Bu penaltidir şübhəsiz. Və Gəray müəllim? Flavine divar pozmasıydı, yerində dursuydu. Bəlkə də 11 ancaq hərəkətdə qapıya gedən topun qarşısını kəsir. Hakim qərarı doğrudur. Bəli, Əliyar Ağayev yeri gəlmişkən Əliyar Ağayev haqqında bir fikir bildirim ki, Bakıda olan FIFA-nın instruktoru hakimlərimizə seminar keçən məşhur Rusiyalı mütəxəssis hakim Valentin Ivanov o bu oyuna baxıb və Əliyar Ağayevin hakimliyini yüksək qiymətləndirib. Doğrudan da bizə də xoşdur. Belə gənc hakimimiz haqqında FIFA instruktoru da belə yüksək fikirdədir və qeyd edək ki, artıq bizdə olan məlumata görə Əliyar Ağayevin namizədliyi FIFA hakimliyinə irəli sürülüb və o artıq növbəti ildən 2013-cü ildən FIFA hakim ola biləcək və təbii ki Azərbaycanın Eldar Əzimzadə, Tofiq Bəhramov kimi hakimlik ənənələri var. Onların yolunu da məhz belə hakimlər davam etdirməlidir. FIFA-da hazırlı uğurla digər hakimimiz Anar Salmanov FIFA hakimidir və Əliyar Ağayev də onlardan inanırıq ki onlardan biri olsun və Azərbaycanı beynəlxalq yarışlarda uğurla təmsil etsin. Və növbəti epizodu biz göstərəcəyik. Bu da çox maraqlı bir epizoddur. Bax, bu epizod... mən istəyirəm yadınıza bir oyunu salım, Kərəm əlim. Bəli. Yadınıza da keçən mövsüm Inter-Bakı qarşılaşması. Çox qalmaqalılı bir oyun idi. Lomayanın, Bakının oyuncusu. Nurlan Novruzov idi, səhv etməmsən. Ona qarşı etdiyi bir... Təxminən o hərəkətə bənzər bir hərəkətdir. Top yoxdur, ancaq hətta... Yəni istəməzdim əlavə şərh verim, ancaq mən ki, o epizoddan daha da kobud epizoddur, amma inanın ki, mən hardasa bu 10 ildən çoxdur ki, Rəşad Sadıqın futbolunu izləyirəm. Hələ görməmişəm ki, bu futbolçu yəni belə bir hərəkət etsin. Bəlkə də biraz psixoloji baxımından sarsıntı, məğlubiyyətin təsiri ola bilər. Əliyar Ağayev bu epizoda sarı vərəqə verib, ancaq mən Hakimlər Komitəsinin sədri Xaqanın Məmməlovla danışdıq oyundan öncə və o da bildirdi ki, bu epizod qırmızı vərəqəli bir epizodu, sadəcə olaraq oyunun sonu olduğu üçün bir qədər gərginliyə yol açmamışım, bəlkə də sırf psixoloji baxımdan Əliyar Ağayev bu budur da. Epizodu göstərmək. Xaqanın Məmməlov ona sərf edəndə deyir ki, birinci dəqiqədə də penaltı olsa vermək lazımdır. Yəni bu dəqiqə söhbəti yığışdırmaq lazımdır. Fol varsa vermək lazımdır. Bilirsiniz, həmişə özlərindən bəhanə axtarırlar. Aydındır. Yəni ki, burada siz
hesab edirsiniz? Qırmızı verməyə aldınız, fərqi nədir? Birinci dəqiqə, 90-cı dəqiqə. Siz də qısaca bildirdiniz. Xəzər Məhəmmədovdan gözləməzdim. Mən Əliyar haqqında birinci cümlə demək istəyirəm. Mən hakimlər qısaca xahiş edirdim çünki həddin artıq perspektivli, ağıllı, əcnəbi dillərində bilən, bütün situasiyaları gözə analiz edən savadlı bir gəncdir. Ancaq sadəcə ona deyirəm ki, mənim ona bir tövsiyəm var. Qırmızısa qırmızı verəcəksən. Çünki niyə? Sənin gələcək karyerin var. Yadınızdadırsa Manchester United dünən Chelsea'nin iki oyuncusunu qovdu. Belə olacaqsan ki, böyük olasan. Böyük fikirləşib böyük olacaqsan. Ona görə də mən Əliyərə bir tövsiyəm var ki, cavansan, xüsusilə də FIFA nümayəndəsi baxırdı, Gərəy müəllim də olsa qırmızını verməliydin. Bu sənin işindir. Təbii, ən yaxşı elə məsləhəti Gərəy müəllim verdi. Və bir də əlbəttə səhv olanda bilirsiniz, bu yəni bu həm də Əliyərə bununla biz kömək etmiş olarıq. Yəni hardasa biz Əliyər doğrudandır. Mən də çox ona çox inanıram ki, o yüksək səviyyəli hakim olacaq, amma yəni bu səhvi, yəni bu şablon sözlərlə hardasa aydındır. Yəni mövzunu çox uzatmayaq, bəlli oldu fikirləriniz. 90-cı dəqiqədə verməmək lazımdır, bu gülüncdür, yəni bunu. Və növbəti qarşılaşmaya keçirik. Növbəti qarşılaşmamız Simurq-Azal qarşılaşması. Zaqatalada keçirilən oyun çox gərgin və dramatik alındı. 90 dəqiqə ərzində qapılara 2 gol vuruldu və hər iki komandalar oyundan bir xalla ayrıldılar. Mərkəzi qarşılaşması Zaqatala şəhər stadionunda keçirilir. Burada lider Zaqatalanın Simurq komandası öz meydanında Azalı qəbul edir. İlk turlardan turnir cədvəlinin yüksək pillələrində qərarlaşan iki komandanın oyunudur bu və qarşılaşmanı gənc hakim Orxan Məmmədov idarə edir. Meydan sahibləri Zaqatala futbolçuları sarı geyimdə oynayırlar, Azal komandası isə göy geyimdə mübarizə aparır. İlk təhlükəli hücum Simurq komandasından gəlir, sol cinahdan meydan sahibləri hücuma keçirlər, cərmə müdafiəsinə doğru ötürmə, qapıya doğru zərbə vurulur. Nenad Stoyanoviçin zərbəsindən sonra top qapının yanından keçdi. Azalın cavabı özünü çox gecikdirmiş. Uzaqdan qapıya doğru zərbə və top qapçıdadır. Simurq komandasının qapçısı David Petrkeviç Zuhair Binahunun zərbəsini tutdu. Azal komandasının növbəti hücumunu izləyirik. Qarşılaşmada 28-ci dəqiqə Artur Petraş sol cinahdan qapı qarşısına ötürmə verir. Ruslan Tağızadə və top qapıdadır. Ruslan Tağızadə qarşılaşmanın 28-ci dəqiqəsində vurduğu gözəl qolla hesabı açır. Azalın gənc futbolçusu ötən mövsüm Sumqayıt komandasında çıxış edirdi. Bu futbolçu və Azal bu mövsüm onu heyətinə cəlb etmişdi. Qolun təkrarını müxtəlif rakurslardan izləyirik. Doğrudan da Petraşın ötürməsi çox yaxşı alındı və Tağızadə topu qapıya göndərir. Simurq hesabı bərabərləşdirmək üçün irəli atılır, ancaq əks hücumda yaxalayır Azal futbolçuları. Simurqu, Benahunun ötürməsi, Junior Nildo, ancaq Petrkeviç qola imkan vermədi. Azal bu fürsətdən yararlana bilmir. Hesabı artırmaq üçün gözəl imkan var idi. Junior Nildo bu epizodda qapıcı Petrkeviçi keçə bilmədi. Yenidən Azal futbolçuları hücumdadılar. Yenə Junior Nildonun zərbəsi və top qapının yanından keçdi. Nildo hər şeyi çox yaxşı etmişdi. Sadəcə olaraq bir qədər Azalın bəxti də gətirmir bu epizodda. Və Junior Nildo bu vəziyyətə görə təəssüfləndi. İkinci hissədən fraqmentləri izləyir. Yenə də Azal komandasının hücumu bu epizodda Rasim Lamaldanov Nildonu yıxır. Hakim Ramaldanova bu epizodda sarı vərəqə göstərir. Simurq komandasının kapitanının əslində başqa əlacı da yox idi. Əgər o bu epizodda qaydanı pozmasaydı, o zaman artıq Azalın forvardı qapçı ilə təkbətək çıxacaqdı ki, bu da artıq növbəti təhlükəli epizod idi. Simurq komandasının hücumunu izləyirik və Azalın qapçısı Amil Ağacanov bu epizodda topa daha tez çatan futbolçu olur. Oyunun artıq sonlarına doğru Simurq futbolçuları demək olar ki, üstünlüyü tam olaraq ələ almışdılar. Murad Səttarlı bu epizodda qapçını keçə bilmədi və